sağlamlıqla bağlı yüzlərlə sualımız var. Bütün suallara 31 illik iş təcrübəsi olan həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Aqil Axundov cavab verəcək. Yemək yedikdən sonra nə etmək lazımdır ki, yaxşı həzm olunsun? Həzm sisteminin normal və düzgün fəaliyyət göstərməsi üçün bugünkü günə kimi bizə, səhv eləmirəmsə, Avropadan miras qalmış 3 ziyanlı vərdişdən imtina etməliyik. 1. Qida qəbulundan dəmir alətlərin hamısı yığışdırılmalıdır. Çəngəl, qaşıq, bıçaq. Necə ki dədə-baba qaydasında əllə qidalanırdılarsa, qaşığın, çəngəlin kəşfinə qədər əllə qidalanırdılarsa, o cürə qida qəbul etmək lazımdır. 2. Miz və kətil, stol və stul. Bunlardan tam imtina etmək lazım. Yerdən oturub qidalanmaq lazımdır. Bardaş qurub oturmaq lazımdır. Bu zaman bizim mədəmizin tam dolmasını biz profilaktika edəcəyik. Və nəhayət etibarilən 3. Unitaz dediyimiz Avropa tualetindən tam imtina olunmalıdır və o Aziyatski tualet deyilən, yəni Genoya kasası deyilən tualetin istifadəsinə keçmək lazımdır. Əgər bu 3 vərdişə yiyələnsək, son söylədiyim 3 vərdişə yiyələnsək, bizim həzmimizlə heç bir problemimiz olmayacaq. Hər şey çox gözəl olacaq.